Ermənistanın işğalçılıq siyasəti nəticəsində Azərbaycan adam başına düşən məcburi köçkünlərin sayına görə dünyada ön sıralarda dayanır. Bunu Dövlət Miqrasiya Xidmətinin rəisi Firudin Nəbiyev BMT Baş Assambleyasının yüksək görüşündə söyləyib. O, həmçinin Suriyadan olan qaçqınların Azərbaycanın işğal olunan ərazilərində yerləşdirildiyinə də diqqət çəkib. Qeyd edib ki, beynəlxalq ictimaiyyət mövcud münaqişələrin dövlətlərin suverenliyi və ərazi bütövlüyü prinsipi əsasında həll edilməsində səylərini artırmalıdır.